Lənət olsun ermənilərə, satqın erməni, Qafqazın satqın xalqı, Rusun arvadı erməni. Rusun arvadı erməni. Ar olsun ermənilərə. Ar olsun ermənilərə. Justice for Xocalı. Sarkisyan, terörist. Sarkisyan, terörist. Sarkisyan, terörist. Xocalı faciəsi soyqırım ki, mən yerdə qəbul olunmalıdır. Bizim fəaliyyətimiz yalnız siyasətdən ibarət deyil. Biz vətənin həmişə yanındayıq. Buradan trollar eşitsinlər, buradan izləsinlər trollar da ki, baxın, biz xalqımızın həmişə yanındayıq. Biz millət xalq düşməni deyilik. Bugünkü məqsədimiz də yenə keşke burada daha çox olardı. Çünki burada milyondan çox Azərbaycanlı var. Çox təəssüf ki, belə oldu. Hamınızı dəstək olmağa dəvət edirəm. Biz Azərbaycanın adına bura gəlirsə, Azərbaycanın adı da, qarası da bir arada olmalıdır. Bundan heç bir çəkinməli deyil. Mən bir daha hər birinə təşəkkür edirəm. Çox sağ olun ki, buradasınız. Var olun ki, buradasınız. Verilindən gələn, istəyirəm, Xocalıdan olub bu tədbirdə iştirak edənlərə təşəkkür edirəm. Bir daha Xocalıya görə təbii ağır dərsdir. Və inşallah yaxın illərdə ümid edək ki, bu problem həll olunacaq və Xocalı ilə bağlı yox, digər problemlərlə bağlı tədbirlərə toplaşacaq və Allah qoysa öz torpaqlarımızda, Xocalıda
işğal olunmuş rayonlarda bayramlar keçirəcəyik. Var olun, sağ olun, çox sağ olun ki, gəldiniz. Kimin əlavə sözü varsa buyursun və məncə yekunlaşdırsın. Da, Qardaşlarım. Qardaşlarım, bacılarım. Xocalını erməniyə, rusa, almana, ingilisə, fransıza, italyana tanıtmamaqdan qabaq gələk özümüzə tanıdaq. Bugün bura 50 nəfər adam toplaşırsa bu faciə üçün, bu bizim millətin Xocalının faciəsi qədər böyük bir faciəsidir. Bunu başa düşməyimiz lazımdır. Mən burada bu günləri izdiham gözləyirdim. Biz düşünürdük ki, bugün burada insan əlindən tərpənmək olmayacaqdır. Hani burada insanlarımız, hani Azərbaycanlılar? Bu, bəli, burada soyuqdur, hamımızın başımızda papağımız var, əllərimiz cibimizdədir. Həmin gün, bax, bacımız orada gəlir, həmin gün 10-15 dərəcə şaxtada bu millətin balaları, bizim qanımızda olan insanlar, siz, biz, hər birimiz orada ola bilərdik. Can verdilər, öldülər. Bunu özümüzə tanıtmalıyıq biz ki, sabah belə şərəfsiz ölkələrin səfirliyinin qarşısında iğnə atsan yerə düşməsin. Yoxsa bu bizim faciəmizdir. Özümüz bilməliyik bunu. Qınamaq lazımdır, çox qınamaq lazımdır gəlməyənləri. Qınayırıq. Bizim vətənimiz də onları vətən deyil bu. Qınayırıq. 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 Şərəfsiz ermənilər. Mən də Əlövsət bəy kimi, hər biri burada çıxış eləyəm, təşəkkür edirəm sizə. Davamlı olmaq lazımdır. Vətənimiz uğruna getməliyik. Bizim kimliyimizi burada sübut eləyən Azərbaycanlı olmağımızdır. Bu bizim fərqimizdir başqalarından. Bu bizim mənfurlarla olan fərqimizdir. Niyə burada biz azıq? Bunun davasını aparmaq lazımdır ki, sabah burada hamı Qarabağda belə etirdik. Bəli. 500 gəlmədi, 500 gəlməmişdik. Bəli. Bundan başlamaq lazımdır. Nə çatmır? 20 avromuz yoxdur yola verib gəlməyə. Qeyrətimizi qaldırmalıyıq, oyatmalıyıq. Bəli, o uşaqların o körpələrin ahı, onların başına gələn o faciəni bizim unutmağımız, o qanı yuvaq istəməyimiz. Allah bunu bizə bağışlamayacaq. Necə ki bağışlamır da, necə ki bugün də bu millət pis vəziyyətdə yaşayır. Dəyişmək lazımdır bunu. Onlardan daha çox özümüzə tanıtmalıyıq ki, çıxış eləmək adamımız yoxdur burada. Burada 500 insan olsa, çıxış eləyənlərin tərpənmək olmazdı. Hani bu millət? Faciəmiz budur bizim. Var olun ki, gəlmişsiniz. Yenə gəlmək lazımdır. Həmişə gəlmək lazımdır. Hər bir Azərbaycan adlan tədbirləri qatılmaq, iştirak eləmək lazımdır. Mənim istəyim budur sizdən. O, vicdan borcumuzdur. Vicdan borcumuzdan bir addım ötədir. Ana sevgimizdir bu bizim. Gəlməliyik, qatılmalıyıq, tələb eləməliyik. O haqqı bizə İngiliz, Rus, Alman verməyəcək. Buna hükür etməli verməyəcək. Onu almalıyıq geri. Mənim işimi yandıran budur. Bizim davamız bu davadan başlamalıdır. Bir gün sonra yenə də bunu eləyəcəyik. Aylarla sonra bunu yenə eləyəcəyik. Amma bir şərtimiz olmalıdır. Hər birimiz təbliğat aparaq. Hər birimiz utandıraq gəlməyənləri ki, gəlin, Azərbaycan altındadır bu. Oturun verilmir burada. Bu bayır. Ona görə yoxdur insanlar burada. Gəlin, bu vətən altındadır. Bu vətən. O vətəndə əzizlərimizi torpağa qoymuşuq. O vətəndə bəlkə də gümüzü dəfn elədilər. O torpağın altına gəlin. Qeyrətimiz oyansın. Bunlar onda hamıqla çatdıraq, birimizin, beşimizin səsini eşidən yoxdur. Amma 500-ümüz olsaydı, indometranın çıxışından bura, hər kəs bizi eşidirdi. Gəlin, dəyişək, özümüzü dəyişmək lazımdır. Ay, qardaşlarımız, bacılarımız, özümüzü dəyişmək lazımdır. Özümüzü dəyişəndən sonra bu şərəfsizlərə sözümüzü deyə bilərik. Gəlin, gəlin, qatılın, iştirak eləyək bu tədbirlərdə. Tək bir istəyim var, adi bir şey. Çox sağ ol, çox sağ ol və hamıya təşəkkür edirik. Həqiqətən səsinə bu günləri burada adam həddindən artıq çoxdur. Və bütün gələnlərə də biz ürəkdən təşəkkür edirik. Çünki normalda burada 30 nəfərdən artıq insan olmur. Amma bugün bizim həqiqətən də insanlarımızın sayı çoxdur. Xüsusilə də Berlindən kənardan gələnlərin sayı çoxdur. Allah'a da təşəkkür edirik. Və ümid edirik ki, növbəti illərdə gələnlərin sayı bir qədər də çox olacaq. Və bugünkü aksiyada da iştirakınıza, bu soyuğa baxmayaraq gəldiyinizə görə hamıya təşəkkür edirik. Mən də yekun söz üçün verirəm Könül xanıma. Mən bir daha, mən də Anar bəyin fikrindən tamamilə razıyam.
Mən çox utanıram. Bu gün həddindən artıq çox utandım. Burada Avropada yaşayan azərbaycanlıların yerinə. Onların əksəriyyəti bura gəliblər. Amma mənliklərini, vicdanlarını, şəxsiyyətlərini, şərəflərini unutublar. Burada gəlib əksəriyyət hamısı ermənilərlə dostluq eləyirlər. Mən nə qədər azərbaycanlılar eşitmişəm, tanıyıram. Ermənilərlə oturub bir süfrə arxasında yemək yeyirlər. Onlarla qonaqlıqlar keçirdilər bir yerdə. Bugün onlar burada olmalıydılar. Burada olmayan hər bir azərbaycanlının bugünkü gündə demək ki, vicdanında problem var. Mən çox utanıram ki, və elə bir İnsanlarla eyni vətəndaşın və eyni ölkənin vətəndaşıyam. Niyə bizim bu qədər Avropada azərbaycanlılarımız yaşaya-yaşaya bu qədər az adam olmalıdır burada? Niyə? Mən özüm istəyirəm. 35 min azərbaycanlı hardasan? Hörmətli həmvətənlər. Özünü təqdim elə. Hörmətli həmvətənlər. Bizdən tələb edirsən. Azərbaycanlı. Tural ismi. Şərəfsizdir erməni. Hörmətli həmvətənlər. Şərəfsizdir erməni. Şərəfsizdir erməni. Şərəfsizdir erməni. Şərəfsizdir erməni. Şərəfsizdir erməni. Hörmətli həmvətənlər, hörmətli qardaşlar, hörmətli bacılar. Burada sayımız az deyil, utanmaq lazım deyil, etirazı bir nəfər də edə bilər. Sayımız kifayət qədərdir, mən bunu demək istəyirəm. Bir sözlə demək istəyirəm ki, heç kəsə bura gəldiyinə görə təşəkkür eləmək lazım deyil. Bu bizim qanımızdadır, bu bizim borcumuzdur, bu bizim mənəviyyatımızdır. Bu bizim qanımızda olmalıdır, bu bizim vicdanımız, qeyrətimizdir. Ona görə bura hər birimizin borcudur gəlmək. Mən bura gəlmişəm, bunu özümə borc bilib gəlmişəm. Buna görə mən heç kəsdən təşəkkür gözləmirəm. Heç birinizə də təşəkkür etmirəm. Mən düşünürəm ki, bura gələn qeyrətlidir. Bura gələnin qeyrəti var, mənliyi var, vicdanı var. Ona görə bura gəlir. Çox sağ olun. Yaxşanır, gəl burada bir şəkil çək. Gəlin buradan. Bir Xocalı fəryadı şeiri oxumaq istəyirəm. Qısadır. Haray, haray dünya, haray. Eşitməli zalım dünya. Bax gələcək, haqqı qəbul edəcəksən. Müsəlmana, ulu türkə, bu haqsızlıq səbəbiylə mütləq cavab verəcəksən. Qanlı fevral gecəsində dünya batdı rəzalətə. Ar olsun bu rəzaləti insanlığa yaraşdıran, faciə və müsibəti millətimə yaşatdıran, mənfur faşist bir dövlətə, erməni tək bir millətə ar olsun. Ar olsun. Ar olsun. Bir kəlmə də mən deyim. Qutarandan sonra deyirsiniz. Hə, yaxşı. Deyin, kim istəyir desin. Mən də öz növümdə bir neçə şeydir. Burada çox şeylər deyildi. Mən insanları qınamaq biraz və insanlara daha çox mesaj verib səsləmək lazımdır ki, növbət tədbirlərimizdə burada deyildiyim kimi daha çox insanlar iştirak eləsin inşallah. Amma çox vacib bir məsələ var ki, mən onu demək istəyirəm. Bizim burada cavanlar var, gənclər var, orta yaşlı nəsil nümayəndələri var, kifayət qədərdir. Bizlər ailələrimizdə, evlərimizdə övladlar böyüdürük, uşaqlar böyüdürük, onların təlim tərbiyəsi ilə məşğul olur. Və biz Almaniyada böyüdürük onları, o ölkədə böyüdürük ki, biz ölkənin qarşısına, bunun səfirliyi yox. Biz övladlarımızı Azərbaycanda yaşamalıyıq və orada erməninin qarşısına çıxmalıyıq. Biz harada olmağımızda nasıl olmayaraq, evimizdə, ailəmizdə böyütdüyümüz uşaqlarımıza biz mütləq qan yaddaşımızı xatırlatmalıyıq, onlara tarix öyrətməliyik. Çünki biz burada istərsəniz Alman təhsil sistemində, Alman təhsilində böyüdürüyoruz uşaqlarımızı. Mən çox istərdim ki, bizimkilər, statistik rəqəmlər burada səsləndi, faktlar səsləndi, neçə ailənin məhv olması, neçə uşaqların məhv olması, nə qədər ailənin ermənilər tərəfindən fiziki olaraq məhv edilməsindən söhbət getdi. Mən çox istərdim ki, bunlar bizim övladlarımıza, uşaqlarımıza, yeni yetmələrimizə və gənclərimizə öyrədilsin. Və onlar bizim tariximizi, bizim qan yaddaşımızı, bizim qocalımız olmalıdır. Mən özüm Ağdamda təfəllüd edirəm. Mən özüm Ağdamda o insanları, gələn insanları şahid olmuşam. 17 yaşında olanlar. Bir Ağdam Azərbaycanın başqa bir ölkədə, dünyada bunlar şəhəri kimi tanıyırlar. Bu
Kim yaşayıb orada? Bura türklərin, Azərbaycan türklərinin yaşayışıdır. Və məhz Xocalı faciəsi, digər faciələr bu etnik soyqırımdır. Çünki o orada ölən insanlar, uşaqlar, köpəklər, hamısı Azərbaycan türkü olduğuna görə məhv edilir. Bunun başqa anlamı yoxdur. Rus da, erməni də birləşərək məhz Azərbaycan türkü olduğuna görə onları məhv edilir. Və mən ümid edirəm ki, növbət tədbirimizdə, bu Danar bəylə vəyat dediyim kimi, inşallah dediyi kimi növbət tədbirlərimizdə daha çox insanlar iştirak eləyəcək və daha mükərrəməl və inşallah mən gözlüyünə gün növbət tədbirlərimiz daha təşkilatı və eyni zamanda yeni yetimlərimizdə uşaqlarımızda iştirak edir. Mən canlı yayını yekunlaşdırıram Almaniyanın Berlin şəhərindən. Artıq tədbirimiz yekunlaşmaq üzrədir. Vətən bizim vətənimizdir. Qarabağ bizimdir, bizim olacaq. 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 Ayzo, bir daha hamınıza təşəkkür edirik və çox sağ olun ki, bura əvvələ çox sayda gəldiniz.